Salam uşaqlar. Salam. Uşaqlar, bugün oyunumuza başlamaq üçün ilk öncə adları seçməliyik. Deməli, çarxımızı fırladırıq. Əli gəl. Əli gəl, çarxımızı fırlat görün. Birinci oyuna kim başlayasıdır? Aysu. Aysu, ilk öncə sən gəlirsən. Aysu, oyuna başlayırıq. Basın. Aha. İlk sualımız nədə oxuyursan? Üst mantiya qatı və yer qabığının birləşməsi necə adlanır? Necə adlanır? Bazalt qatı, B, alt mantiya, C, litosfer. Cavab hansıdır? Mən litosfer. Buyur. İkinci sualımızı. Hindistan'a su yolunu kim keşfedir? Uşaqlar, siz yerden hiç ne bilmirsiniz? Variantımız hansıdır? Aysu. Aha, bir səhvin oldu. Keçirik növbəti suala. Kimdir? Variantları oxuyasan. Aha. Dəniz yolunu kəşf edən şəxs, Lamaş tunelini yaradan şəxs, ilk coğrafi xəritədə kitabını yaradan şəxs. Ay, sağ ol, aferin sənə. Növbəti sualımız. Əhalisi əsasən türk dilli olan dövlətlər. A. Azərbaycan, Özbəkistan, Qazaxıstan, Misir, C. Braziliya, Azərbaycan, Çin, Türkiyə, C. Özbəkistan, Türkmənistan, Türkiyə. Aynı. Olmaz. Aferin. 90 dərəcə istilik azur. 90 dərəcəlik azimut üfüqün hansı cəhətinə uyğun gəlir? A. Şimal şərq, B. Şərq, C. Cənub şərq, D. Qərb. Cənub qərb və qərb. Hansıdır? Səhv variant. Uşaqlar, hansı variantı götürməliyiz yoldaşınız? Deməli, 5 sualdan Aysunun cəmi neçə düzü oldu uşaqlar? 3 düzü oldu. Əyləş Aysu. Kim gəlir çarxımızı fırlatmağa? Mən gəlirəm. Ceyhunə gəl. Aynur. Buyur Aynur. Aynur başlayaq. Aha. İlk sualımız nədir? Oxuda. Şeyh nə vaxt yaranır? Yazın axırı, yayın əvvəl. Doğrudur. Aynur sualımızı oxuyuruq. Mütləq hündürlüyü 200-500 olan özəllik hansıdır? Aha. Diqqətli olun. Kim bilir? Bilən var mı yoldaşlar? Görək yoldaşımız tapmasa. Aha, sən ovalı. Deməli, bəli, yüksəkliyiydi. Hansıdır sualımız? Bəli, heç kəs demir. Heç kəs demir uşaqlar, heç kəs demir. Aha, direk boğası doğrudur. Kordilyer dağları hansı materikdə yerləşir? Doğrudur, Şimali Amerika. Boğaz nəyə deyilir? Aha, baxaq görüm, neçə səhvin oldu sənin? Bir səhvin oldu. Aferin sənə, Aynur. Alqışlayaq uşaqlar yoldaşımızı. Sağ olun. Aysu, gəl çarxımızı fırlat görüm, növbəti oyunu kim başlayır? Aydan, buyur. Gəl Aydan. Başlayaq Aydan. Tornado səciyyəvidir. Aha, hansı ölkədə tornadolara rast gəlinir? Küləklər idi Aydan. Dağlıcı, fəlakət törədən küləklərdir tornadolar, düzdürmü? Mən deyə bilərəm. Aysu.
Sev. Havanın elementlerinden biri değil. Hansı varyantı aydın? Yo hiç kestimesin. Aha. Tabii ki. Hiç kes yerden demesin. Oxu sualımızı. Şeyh əmrə gəlmə mənfi temperaturda baş verərsə yaranır. Nə yaranır? Dolu mu, sırsıra mı, qar mı, yoxsa qrov mu? Heç kəs demir yerindən. Bas görür. Düzdürmü? Aha, doğrudur. Humusun miqdarı. Humusun miqdarı torpaqda çox olduqda necə dəyişir? O necə dəyişir? Yəni torpağın münbitliyi azalır mı? Heç nə dəyişmir mi torpaqda? Rəngi tündləşir, yoxsa rəngi açıqlaşır? Aydan nə oldu? Kim deyə bilər? Doğru cavab. Rəngi tündləşir. Aydan özü tapdı. Afərin Aydana. Suyun böyük dövranı. Aha. Baxırıq. Baxırıq. Qoy görə yoldaşımız tapır mı, tapmasa siz deyərsiniz. Afərin. Deməli, bir dənə səhvi oldu yoldaşımızın. 5 sualdan, hər şagirdə 5 sual veririk oyunumuzda. 5 sualdan 4-ü düz oldu, bir səhvi oldu. Afərin Aydana, alqışlayırıq Aydanı. Çox sağ ol Aydan, əyləş. Ayşə çevir. Ayşə, elə özün. Ayşə oyunumuza başlayaq. Aha, ilk sual. Deməli, küləyin istiqamətini ölçən cihazı seçdin. Hansıdır Ayşə? Hansı cihazdır küləyin istiqamətini? Afərin, doğrudur. İkinci hansı sualı seçirsən? Havanın rütubətini ölçən cihaz. Hansıdır? Aha, səhv elədin. Anemometr adlanan cihaz. İndi onun cavabını tapasan ki, nəyi ölçür buradan? Diqqətli ol, diqqətli ol sonra. Anemometr nəyi ölçürdü Ayşə? Aha, əli dedi. Küləyin gücünü ölçən cihaz. Ayşə, anemometr nəyi ölçür? Bəli, küləyin gücünü ölçən cihazdır. Ha, Ayşə bas. Doğru cavabın üzərinə. Bir də bas. Ay, sağ ol. Sonra seç sualı, doğru variantını seçək. Havanın temperaturunu ölçən cihaz. Heç kəs yerdən demir yoldaşlar. Termometr. Bas görək doğrudur mu? Aha, aferin sənə. Gücünü ölçən cihaz. Seismograf. Aferin. Rütubətini ölçən cihaz da təbii ki higrometr. Sonda qalan. Deməli, uşaqlar, Ayşənin neçə səhv oldu? Bir səhv oldu. Afərin. Əl çalırıq Ayşəyə. Çox sağ olun. Kim gəlir çarxımızı çevirməyə? Kim? Aydan gəl. Əli, əyləşsən. Ceyhunə. Əla. Ceyhunə, buyur. Ceyhunə, biz burada ölkəmizin rayonlarını tapasıyıq. Başlayaq görək. Aha, istənilən bir rayonun üzərinə vurursan, onun adını tapmalıyıq. Hansı rayona bax, orada deməli sərhədlərlə verilir. İstənilən birinin üzərinə barmağını vur. Ay, sağ ol. Hansı rayondur? Oğuz rayonu. Aha, Ceyhunə, davam eləyək. Hansı rayondur? Qəbələ, aferin.
Aferin. Başka? 5 tane rayon tapatsan Ceyhun'a. Hansı rayondu? Sence hansı rayondu? Hansı rayondu? Dikkatli olun. Baxın orada variantlara baxın. Aha, vur görüm üzərinə. Aferin, Kərtər rayonu. Doğrudur. Son iki variant qaldı. Hansı rayondu? Heç kəs demir yerdən. Aferin sənə. Aha, bir dənə qaldı. Hansı rayonu tapmaq istəyirsən, Ceyhunə? Tanış rayon yoxdur. Hamısını bilməlisiniz uşaqlar rayonlarımızın. Çox sağ ol Ceyhunə, əyləş. Kim gəlir çevirməyə? Kim gəlir, kim gəlir? Gəl Aydan, Aynur. Aynur gəl. Əli, gəl Əli. Əli başda görək. Sən də rayonlarımızı tap. Aha, hansı rayondu? Aferin Əliyə. Heç kəs demir yerdən. Aferin, ikisini düz tapdı. Heç kəs demir. Yo, heç kəs demir yoldaşlar. Aferin Əliyə. Başqa. Yox. Heç kəs demir, heç kəs demir, heç kəs demir. Aydan. Aysu. Bunu çıxırıq. Əli bir dənə əlavə edəsən. Neçəsini bastı Əli? Neçəsini tapdı yəni rayon? Üçünü. İki dənə deməli biz. Dördünü tapıb, Aysol. Deməli, üç dənə tapıb. İki dənə də tapma, bir dənə əlavə tap. İki dənə əlavə tapasan daha doğrusu. Aha, çünki birini yoldaşlar dedi. Nə çəkin, nə çəkin, Əli. Aha, bir dənə də əlavə tapırıq, Əli. Seç. Nə oldu, Əli? Cəld ol, Əli. Əli, hamısını bilməliyik biz. Aha. Tap görə. Yox, heç kəs yerdən demir. Heç kəs demir. Aysu. Əli. Əli, bunu Aysu dedi, sən demədin. Bir dənə də özün tap. Heç kəs yerdən demir. Aha, tap. Quba, orada quba var. Yox. Qax rayonu. Qax rayonudur. Bəli, yoldaşların doğru deyil. Bir dənə də tapır Əli, çünki Aysu dedi. Əli. Əli. Aha. Hansı rayondu? Aferin. Əyləş Əli. Çox sağ ol. Uşaqlar, bugünkü oyunumuzda aktiv iştirak elədiyiniz üçün hər birinizə sağ ol deyirəm. Təşəkkür edirəm. Bir-birinizi alqışlayaq. Çox sağ olun.